Prime Crime xəbər portalının verdiyi məlumata görə, iyul ayının 15-i Rusiyanın Nijnivartovski şəhərində Radik Nijnivartovski ləqəbli keçmiş qanun oğru Raciddin Mehrəliyev tərəfindən jargonla ifadə etsək, Nijnivartovski şəhərində Palajenis təyin olunmuş Vitaliy Sem və Nihat Qulinin tərəfdarları arasında güclü qarşıdurma olub. Mübahisə zamanı Vitaliy Semin Nihat Quliyə qarşı mövqeyi xoş qarşılanmayıb. O kinayəli şəkildə Nihat Quliyə sual var ifadəsindən heç bir saat keçməmiş. Tümen şəhərində şəxsi avtomobilində vurulub və hadisə yerindən tələsik qasarkən 4 mülkü avtomobilə ziyan vuraraq canını qurtara bilib. Bu haqda Rusiya Kriminal Xəbər Portalı məlumat yayıb. Etibarlı mənbələrdən aldığımız məlumata görə isə, bu məsələdən sonra Radik Nijnivartovski Vitaliy Sem'e bildirib ki, bu söhbəti bağlamaq lazımdır. Hadisədən bir gün sonra Vitaliy Sem Nihat Quliyədən üzr istəyib. Rusiyanın hüquq mühafizə orqanları Tümen şəhərinin bütün giriş çıxışlarını hadisədən sonra bağlayıb. Hadisədən dərhal sonra amonlar Nihat Qulinin cəza çəkdiyi həbsxanada xataya girərək Nihatı telefon xəttindən uzaqlaşdırıblar.